utanmazlar, kızarmazlar. Fahiş eylem Cenab-ı Prens'e bu hakkında bir terbiyeli kurun. Camiatın hakkını, emeğini, tahtayı ver. Sola sedirleri. Haber verdiğimiz kimi bu cümberde de polis ve yerli sakinler arasında karşı durma yaşanıb. Karşı durma nəticəsində polis tərəfindən saxlanılanlar var. Bu saata olan son məlumata görə Bayramlı Fərid, Bayramov Müseyib, Qaraşov Mənsur, Qaraşov Nicat, Mustafayev Məhəbbət, Niyabov Sərxan, Məmmədov Elmir, Hacıyev Elşən, Nəbiyev Ərşad, Qaçıyev Elşən, Əliyev Qoşqar, Məhərrəmov Yusif, Məhərrəmov Məhərrəm, Dadaşlı Süleyman həbs olunub. Utanmazlar, kızarmazlar. Fahiş eylem Cenab-ı Prens'e bu hakkında bir terbiyeli kurun. Camiatın hakkını, emeğini, tahtayı ver. Sola sedirleri. Bravo, bravo Cenab-ı Prens'e. Tam bir cemaat bir başından gidiyor. Ne demek ki güzel diyorsunuz ha cemaat. Ne yapacaksın? Üç nəfər tutub aparırlar. İndi cəmaat çıxışı bura bu hava işin belə gedir. Bəsdir də bu. Prezident də deyir ki, gedir cəmaatı dolandırır. Əl çəkmirlər də qardaş. Özləri obyekt açırsa cəmaatın kanalını nasdırlərdi gətir. Özlərini obyektin qabağına düzürlər. Diren qoymuyorlar kanallarda. İndi cəmaatın su direnlərini çıxardır aparırsa. Satırlar. Obyektlərinə düzürlər. İndi kim dillənə kim deyirlər apar soxduracaq. Ay rəisə zəng eləyəcəm sən beş aparsın. Prokurora zəng eləyəcəm sən aparsın. Bahçı səni götürdürəcək evinə nə qoyacaq, nə qoyacaq. Bəs indi də cəmaat bura yığılıb. İndi bax bu cəmaat ona görə yığılıb. Bu günlərin bax bura yığılışmamızın səbəbi odur ki, bizdən 3 nəfər nümayəndəmizi, bax ağsaqqalımızı, baş bilənimizi götürüb aparıb salırlar içəri. Biri veterandır, ikisi də ki, ali savadlı adamdır. Biz burada çevriliş etmirik, biz burada şikayət etmirik, biz sadəcə olaraq haqqımızı tələb edirik. Cənab prezidentimizə xahiş edirik, Azərbaycanın missiya prezidenti, hörmətli Mehriban xanıma xahiş edirik ki, bizim bu mal örüşümüzü, Xahiş yolundan qaytarsınlar, versinlər cəmaatın özünə. Bir belə cəmaata əziyyətə salırlar. 104 hektar sahə olub 64 hektar. Niyə? Nə səbəbə? Ay cəmaat, yalandır. Bax, özüm də xəstə adamam. Bu cürə vəziyyətdə nə pensiya alıram, nə maaş alıram, nə maldarığa yazıldım deyər, düşmür, müraciət elədim. Ondan sonra pensiyaya gedirəm deyər, olmaz. Sosial ünvan yardıma getdim deyər, olmaz. Qardaş, bax, çək, gözüm belə, əlim belə, xahiş edirəm. Mən kimisində yanıyırlar ki, get. Çıxış eləyirsən, sən belə olasan, sən elə... Bax, bu nə gündür, nə vəziyyətdir, bu camata niyə bu sintran eləyirlər? Biz nə istəyirik? Biz çevriliş eləmirik, biz milləti ayağa qaldırıb hüsyana qalmırıq, sadəcə olaraq torpağımızı istəyirik. Bizim neçə ildir ki, torpaqlarımızdan istifadə eləyirlər. Bugünkü günündə bizim güvəndiyimiz, bizim aqsaqqalımız çəkib bizi bəzi yerlərə məlumat verir ki, gəlirlər, çıxın qabaqlarına, döyün, tutun, salınca, hər olmayıb camata. Bu danışmaq nə yaşda, orta yaşa baxır, nə aqsaqqalığa baxır, kimin qabiliyyəti var sözünü deyəsən, xahiş edirəm. Heç kim, heç kimə qarşı müdaxilə etməsin.
Kardeşim, ben de bu cemaatten biliyorum. Karabağ işçilerisiyim. Şuların biri de Karabağ işçilerisiyim. O bizi şehit ailesidir. Karabağ işçilerisiyim bir de buradadır. Torpaq istedik vermirler. Yardım istedik vermirler. Yardım paylanıp öz qohum əqrəbələrinə bu iş öz yerində. Belediyem ben şəxsən 3 ay geldim. Tapa bilmirəm ki, müraciət edin. Bana da 50 sor. 1 hektar yer bir. 5 baş alayım, dolanım. O da yoktu. Dinanda deyir, Hüseyin'e bana müraciət elə, Hüseyin olacak öz işində, öz məşğuliyyətində. 560 hektar, Allah sağlığın kısmını. Əkib, becərib, gün də versin cəmatı. Xahiş edirəm, ay prezident, cəmata bax, yazığın yaz. Muharibə olanda, güllə qabanda bir dolu. Bir söz var. Ay belediye yerdi, 25 yıldır bu belediye 500 hektar yeri götürürler. Bu belediye kendi bir yoluna yarı yer, bir transformatörüne yarı yer, bir yetime yetire bir el tutup. 25 yıldır bunlar, bu 500 hektar yeri, 1 hektar yeri, belediye yeri deyirler, belediye yerini yeniler. Hara kaçtı var, hara ne el ver, bir çiçekler var, ben de devlete buraya kadar pul getirdim. Devletin pulunu da yiyorlar. Çamasını versin. Vermeler hani, bir yol çektiler, birinin kırılan bir çamanı düzelt, ne iş görürler, hiçbir iş görmürler. Ancak 3-4 nefer adamdı, bas sürücü yiyirler. Adı odur ki, belediye yerdir, tokunmak olmaz, kosmont yerdir, biz bunu takimiyetten götürmüşüz. Hangi takimiyetten götürmüşsün? Özün yazıp özünün peçetini vurmuşsun. Orada kimin el var, kimin imzası var, kimin hansı kətçinin. Vaxtında vəziyyət gərgin idi. Çox əhali üst tutdu xarici devlətə. Sabahlarımız yoxa çıxdı, indi gəlir. İstifadə edilməsi bu arvadır. O şəhid olub. Şəhid olub, qardaş, deyə çəkin, şəhid anasıdır. Veteran anasıdır, çək. O Sovet sədri qaçırdı, onu nə edirdi? Sovet sədri qaçırdı, onu nə edirdi? Düşürdün maşından? Çəkin yolluyor. Çəkin yolluyor. Hə, nə edirdin ki? Apadu kim gətsin? Düşürdüm dedim, yarım sana gəlməsə sən tutmasın. Sen gələsin, gətsin. Apadu kim gətsin? Bəlkəsini gətsin. Bilən zaten mənə aparır. Vay Allah ki, onu bilərəm içtimədə. Ya
Tam bir cemaat bir başına gidiyor. Demek ki düzeliyorsunuz ha cemaat. Ya benim de kulum olsa götüne de bir kulum olsun. Benim şuram 6 yaşı var. Sahada lan vuramazdı. Güler alak gözlerin altında yattı. Nancık. Asıl değil. Bitti. Adam getirip de öldürebilirsin, kaça bilirsiniz de. Sana salli oğlum boğazınıza. En zaman atası ananı yürüdüler götürdüler. Koy beni bu yetene gitmeyeceğim. Şu an bıraksın. Koy dayan şu feyle maşını. Ha feyle bu kendin maşını. Ha dayan şu. Yok yok yok. Sen bu kendini öldüre sen koy. Geldi. Koy kendini öldüre. Yok. Gel gel. Sen söyleme. Sen söyleme. Sen söyleme. Koy gelsin lan oğlum. Deme deme koy gelsin deme. Ara gelsin. Deme koy gelsin. Yok. Yok deme koy gelsin. Hadi dursun. Kendim aklardan gel. Bakın bakın bakın. Bak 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 bizim belediyede. Bak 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 kaçır. Bak bak bak. Polislerin götürdü, bunu değişsin ne bu milleti? Koy başlayacağım hadi. Benim feylem kaldırdı. Gel kadın feylem el kaldırdı. Benim terliyim. Neye göre ihtiyarı var? Camat ondan torpar veremiyor. Sözünü düzünü diyende adama heleliyorlar. Torpar istiyorlar. Kim kimle ne istiyor? Fal istemir, devlet istemir, gazetemiz istemir. Yoldaşın sahibe getir anı diyor. Başına fal hazırda gel. Ben keçirdim o ahles oldu. Bakın de burada üreği sıkıldı gözler. Kadınlar götürecek. Ne diyor? Kim çağıracak? Kim çağıracak? Geçe öyle bir. Ne kadar bizden razı mı?
kimdir? Ne kadar şahadetler lazımdır? Ne Kardeşim, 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 kardeşim,